Xırdalan şəhərində geniş məhəlləli həyət evləri çox az-az tapılır. Məhəllənin genişliyini görürsünüz də, evin sağ tərəfi də qarşısında boşdur, açıqlıqdır. Almaq edə evin düz qarşısında. Üç otaqdır, dörd ediblər. Yerləşmə yeri Xırdalan şəhəri Avropa qatlarının arxa tərəfində yerləşir. Dayanacaqda cəmi 200 metr məsafə. Mətbəxi gördünüz də, mətbəxi çölə çıxardıblar, dörd otaq ediblər. Bu otaqlardan biri əsl mətbəxin yerində sizə göstərəcəm. Əgər mətbəx içərdə olsa, həyətinə rahat maşın da daxil ola bilər. Genişdə zirzəmisi var. Zirzəm demişkən, zirzəmdən başlayaq. Otağın ölçüləri kifayət qədər. İridir, böyüdür. Bura isə zirzəminin dərinliyini də görürsünüz. Artıq əşyaları yığmaq üçün çox ideal bir şərait yaradılıb orada. Bura isə ikinci otaq. İnsan üzərində göstərək. Girişdə birinci otağı göstərmişdim. Bu iki dənə otaq və mətbəx əslində bax burada olmalıdır. Mətbəxi içəri gətirsəniz, həyətinə rahat maşını da sala bilirsiniz. Qiymət 42 min manata təklif olunur. Əlavə suallar yaranırsa zəng edin. Təşəkkürlər.